Hörmətli Kanal 13 izləyiciləri, elan etdiyimiz kimi Kanal 13-ün efrində ilk dəfə olaraq deputatını tanıyırsamlı layihəsinə başlayırıq. İlk sorğumuz 2005-ci ildən Abşeron rayonu 45 saylı seçki dairəsindən deputat seçilmiş Oktay Əsədovla bağlı olacaq. Görək Abşeronlular deputatını tanıyır mı? Bu 16 il ərzində Oktay Əsədov onlar üçün hansı işləri görüb, hansı problemlərinin həllinə kömək edib? Bizi izləməyə davam edin. Valla, mən içdiyimə görə Oktay Əsədovdur təkrar. Üzünü görmüşsünüz mü? Təkrar seçiləndə yox. Bəs ondan öncə? Ondan öncə görməmişəm heç. Bəlkə də bura gəlib, mən olmamışam. Cəyə gəlib. Heydər mərkəzinə. Mən burada olmamışam bəlkə də. Başqa elə çağıra, elə şey görməmişəm. Problem düzətmirlər, deputatların vəzifəsi başqa şeydir. Problem onlar o məsələ ilə məsul olmurlar. Ümumiyyətcə, deputatınızı tanıyırsınız? Yox, tanımıram. Görməmişəm də. Nə onların yanına getməyin də xeyri yoxdur. Heç nə həll eləmirlər, bir şey eləmirlər. Sıza bir yaxın qovumunu eləyib, amma belə bu Abşeron rayonunda heç kimin. Heç adını eşitməmişəm. Mən deyim, Oktay Əsədovdur sizin 45 saylı. Görmüşsünüz mü? Üzünü görmüşsünüz mü? Görmüşəm onu. Heç adını da eşitməmişik. Kim var burada ki? Nə icradan, nə belədiyyədən, nə cəkdən, heç kim yoxdur. Heç bu qoturitlərə yiyə duran yoxdur. İndi-indi təmizlənib olar. Yoxdur heç kim. Hər yer dağılıb. Bax, bütün o kanalizasiyat açdılar. Bütün çökü burada keçmək olmur. Bu buyda qar yaxsa, çəkin. Bu buyda. Burada bu buyda yam açılar. Qar yağmır elə durur. Heç adını da eşitməmişsiniz. Eşitməmişik. Bax, mən sizə deyirəm, Oktay Əsədov, belə bir deputat tanıyırsınız mı? Sizin bax 45 saylı seçki dairəsində 16 ildir deputatdır. O spiker olan? Bəli, 16 il. Ağaltmış, qaraltmışdı buraları. Burada deyənlər də o yenə nəsə eləyib, ondan sonra nədir, heç nə yoxdur. Neçənci ildə ağaqdır? Nə bilməyəm, seçilən vaxtı. Bir insanla düzəlmir ki, elə bir iş gör ki, hamısı oradan istifadə eləyə bilsin. O Oktay Əsədovdur da. Bu çox problem məsələ oldu. Ona görə ki, vaxtı ilə Zeynəb xanımı tanıyırdım. Ondan sorsanda ki, siz 45 saylı seçki dairəsindən seçilmişsiniz. Biz veteranların müəyyən problemləri var. Ona da... Deyim, mən oradan seçilməmişəm axı. Mən Xırdalandan seçilmişəm. Axır şoferini çağırdı, dedi ki, aya, bura gəl görün, mən haradan seçilmişəm. O da baxdı onun üzünə. Dedi, 45 saylı. Deyim, bax, Xırdalan, haradır 45 saylı? Bu, hər şey həll eləyir. Yox, tanımıram. Heç adını da eşitməmişəm. Valla, düzü... Yalan deyirəm, eşitməmişəm, bilmirəm, tanımıram. İç mandat gəlib ki, bizə kim gedəsək, söyləyək. Adı var, özü yoxdur. Elə şey seçki bizdə yoxdur Azərbaycanda. Adı var. Seçki ilə deputat seçirlər, bu birisini seçirlər, bu birisini. Ancaq ki, hamısı təyin olunur. Yalandan deyirlər ki, bəs bunlar seçki ilə gəlir. Yalandır. Haqlı yoxdur. Tanımıram. Adını desəm xatırlayarsınız. Valla, yəni tanımıram, yox. Sizin bu 45 saylı Xırdalan ərazisinin deputatı Oktay Əsədovdur. Xatırlayırsınız belə bir adı? Yox. Abşeron rayonu ərazisində seçilmiş deputatı tanıyırsınız mı? Şey, tanımsa nədir? Yəni tanıyacağım ki, Oktay Əsədov milli məclisin köy nəzərdir. Bəli. Eyni zamanda 45 saylı seçki dairəsində sizin deputatınızdır. Yox, deputatı bilmir. Yox. Adını desəm xatırlayarsınız. Deyə bilərsiniz. Bax, adı Oktay Əsədov. Oktay Əsədov. Yəqin ki, tanıyarıq da, nə bilim. Amma yəni adını eşitmişəm. Adını eşitmişəm. Bəli. Əsas adını eşitməyimizdir, onun sözlərimizdə həmin adı var. Yox, tanımam. Sizin o qədər burada problemim var ki, heç nə yadıma düşmür. Özüm Qarabağ veteraniyam. Bu da 3 aya yaxında işsizdir. Harada gedirəm, iş də tapa bilmək. Neyiniyim? 45 saylı Abşeron seçki dairəsində seçilmiş deputat Oktay Əsədovdur. Keçmiş... Spiker. Bəli, bəli. Olub bu, kiməsə bir köməkliyini eşidəsiniz Oktay Əsədovun?
Olup vaktiyle ben orada o işleyende orada olup ama şimdi burada olduğunu ben bilmiyorum sözünüzü. Vallahi yok. Çünkü üzlerini de görmemişim, kapımı da açan yoktu. İki tane elini saxlayıram. Deputatım axı gerek maraqlana ki, ben tanıyam ki, biləm görəm hansı deputatdır. Mən adını desem hatırlayarsınız? Ne bileyim, deyin görüm. Bak, Oktay Əsədovdur sizin deputat. Vallahi Oktay Əsədov eşitmişim, ancak görmemişim. Seçki bülüten boş şeydi, nəticə lazımdır.